Həyatlarımız necəsə bir-biri ilə kəsişib. Ya siz həyatda yeni səhifə açarkən, ya da hansısa problemdən qaçarkən. Bir ulduzlu günümüz olubsa, 5 dəfə də artıq 5 ulduzlu günlərimiz olub. Ürəyimizi qoyduğumuz işlərə siz də ürək qoymusunuz. Kömək əlimizi uzatmışıq, like əlinizi uzatmışsınız. Bir yerdə gülüb, yox, heç ağlamamışıq. Əslində 400 min nəfər birlikdə çox şey yaşamışıq. Yaxşı ki, varsız. Kapital Bank. Birinci bank. Birincisiz, sonra bank.